Qazaxıstanda Aktaudan sonra Atırau şəhərində də güc strukturlarının əməkdaşları etirazçıların tərəfinə keçib. Konkret az bu barədə Kastaq Telegram kanalına istinadən xəbər verir. Məlumata görə polis əməkdaşları bu qərarlarını öz xalqlarının əleyhinə hərəkət edə bilməyəcəkləri ilə əlaqələndiriblər. Daha bir yayılan məlumata görə Qazaxıstan prezidenti Rusiyaya təxliyə olunub. Lakin Moskvada Tokayevin Rusiyaya təxliyəsi ilə bağlı məlumat yoxdur. Konkret Azriya Novosti istinadən xəbər verir ki, bu barədə yayılan iddialarla bağlı Moskvadakı mənbə açıqlama verir. Moskvada Qazaxıstan prezidenti Qasım Jomart Tokayevin Rusiyaya təxliyəsi ilə bağlı məlumat yoxdur. Vəziyyət hələlik belə bir addımın atılmasını tələb etmir deyə mənbə bildirib. Biz inanmırıq ki, vəziyyət o qədər gərgindir ki, belə radikal addımın atılması zərurəti yaransın. Bizdə olan məlumatlar bu informasiyanı təsdiqləmir, mənbə vurğulayıb.